1918-ci il iyun ayının axırlarında Sorsor istiqamətində Türk Müsavat qüvvələri Azərbaycan kəndlərini çapıb talayan erməni dığalarını sıxışdıraraq Qarasu nuhurunda batırmışdılar. Bugün də həmin ərazi erməni batan yer kimi tanınır. Bu döyüşlərdə Saday bəy də fədakarlıq göstərmişdi. Saday bəy keçən əsrin əvvəllərində Kürqırağı ərazilərdə, o cümlədən Kürdəmir, Zərdab, İmişli, Ağcabədə ərazilərində Rus-Sovet rejiminə qarşı mübarizə edən qaçaqlardan biri idi. Mənbələrin verdiyi məlumatlara görə Saday bəy qorxmaz, cəsur, iradəli, sədaqətli şəxs olmuşdu. Sözü bütöv adamlara həmişə hörmətlə yanaşarmış. Qaçaqlıq etdiyi vaxt heç vaxt həbs edilməmiş öz əcəli ilə ölmüşdü. Ağsaqqallara hörmətlə yanaşan Saday bəy dostluqda sədaqətli olub. Bir dəfə təhlə muğanlıları necə olursa Saday bəyin adamlarından birini öldürürlər. Dostu olan nüfuzlu yüzbaşı xanalı kişini onun yanına minnətçi göndərirlər. Saday bəy onu yaxşı qarşılayır və nə özü, nə də xanalı yüzbaşı gəlişinin məqsədini açıqlamırlar. Xanalı kişi yola düşəndə gəlişinin səbəbini Saday bəyə danışır. Saday bəy onun gəlişinin məqsədini əvvəlcədən bilirmiş kimi deyir ki, xanalı kişi, sən bu qədər yolunu haq əziyyət çəkib gəlibsən, elə bir nəfərdən sifariş etsəydin, mən sənin xatirinə o qandan keçərdim. Deyilənlərə görə Saday bəy Bədəl adlı bir şəxsin qızını istəyir. Qız ondan çox kiçik olur. Bədəl qızı vermir və bunların arasında ziddiyyət yaranır. Bədəl Bakı komissarlığına şikayət verir ki, Saday bəy bizi çapıb talayır. Saday bəy o vaxtdan qaçaq düşür, çoxlu qanlar axıdı, Bədəli də öldürür. Qaçaq Sadayın kəndini isə Qazaxıstana sürgün edirlər. Yerli əhali danışırmış ki, düşmən kəsiləndən sonra Bədəl Saday bəyə demişdi ki, sənin yurdunu yulğunluğa çevirəcəyim. Saday bəy də buna deyib ki, sənin qarnın balıq kimi çıracağım. İkisi də dediyini elədi. Bədəl Saday bəyin yurdunu yulğunluğa çevirdi. Saday bəy isə Bədəli öldürdü. Sərbaz adlı müəllif Ədəbiyyat qəzetində Vaxtdan Ucada Dayananlar məqaləsində yazır ki, Saday bəyin haçansa həbs edildiyi, əsir götürüldüyü faktı gərək ki, olmasın. Gür ətrafı meşədə ruslarla atışma zamanı Saday bəyin silahdaşları vurulduqdan sonra o, sal üzərində Üzübkürün Şirvan tərəfindəki qaçaq dəstəsinə qoşulub. Onlara inanmadığından patrondaşlarına alıb özündə saxlayırmış. Öz əcəli ilə öldüyü söylənilir. Yetimlər dəstəsi deyilən qaçaqlar yalnız Saday bəy öz əcəli ilə öləndən sonra onun cəsədinə toxuna biliblər. Üzə çıxmaq, bəraət almaq üçün Saday bəyi biz öldürdük deyə ruslara təhvil vermişdilər. Ancaq tibbi ekspertiza aydınlaşdırmışdı ki, Saday bəy öz əcəli ilə ölüb. Yazıcı Anar Qarabağ şikəstəsi məqaləsində yazır. Şah verən kişi gənci illərindən komsomol vaxtlarında qaçaqlarla mübarizə aparmasından Saday bəyin qaçaqlığından danışır. O vaxt kənddən də bəzi adamlar qaçaqlara qoşulmuşdu. Saday bəyin qaçaq dəstəsində 800-ə qədər atlı vardı, Maksim pulemyotu vardı, biçirdi bizi. O vaxt atlarımızı öyrətmişdik, yat deyən kimi yerə yatırdılar. Yatmasaydılar, pulemyot onları da biçib qırardı. Heç bilmirəm Saday bəyi kim vurdu, amma meydini gətirib 3 gün divara dirədilər. Bir neçə il öncə Zardab.com az saytında Təzəkənd kolxozuna Türfə adlı qadının sədir seçilməsi və qadından kolxoz sədri olmaz düşüncəsində olan Saday bəy haqqında bir yazı getmişdi. Qadının kolxoz sədri olmasını pis nümunə hesab edən Saday bəy Türfəni öldürmək məqsədi ilə kəndə sədrin yaşadığı həyətə gəlir. Aradansa Saday bəyin kəndə gəldiyini bilən silahlı milis işçiləri də həyətə daxil olurlar. Milis işçiləri kolxoz sədrinə Saday bəyin kənddə olduğunu, onu axtardıqlarını bildirirlər. Saday bəyin öz həyətində gizlənməsinə şərait yaradan türfə milislərə Saday bəy mənim qorxumdan bu kəndə gələ bilməz cavabını verir. Silahlılar gedəndən sonra Saday bəy gizləndiyi yerdən çıxır, üzünü qadına tutaraq deyir. Sən kişi qeyrətli qadınsan, mən səni öldürməyə gəlmişdim, sən isə mənə həyat bağışladın, sənə bir can borcluyum. Türfə ona bir də bizim kəndə yaxın düşmə cavabını verir. Deyilənlərə görə Saday bəy bir daha Təzəkəndə üz tutmur. Saday bəyin qan düşmənləri çox olub. Azərbaycan Milli Elmlər Akademiyasının Folklorda Bir Tarixdə kitabında məlumat verilir ki, Saday bəy Seyid Rəsul adlı bir şəxsi öldürür və onun qohumları da ondan intiqam alırlar. Onlar qaçaqların gediş-gəliş yerlərini bilirdilər və oraya hökumət əsgərlərinin, o cümlədən bir pulemyotçunun pusqu qurmasına köməkliyə edirlər. Saday bəyin bacısı oğlu Husanı öldürürlər, özü isə yaralı-yaralı mühasirədən çıxıb qaçır. Meydini Ağcabədi atriyadı bir qamışlıqda tapır. Meydi qoyurlar, arabaya gətirirlər Qaradonlu bazarına. Divara söküb cəmaata nümayiş elətdiriblər. Onun meydini görənlər deyir, o qədər uzun idi ki, ayaqları dizdən aşağı arabadan çölə çıxmışdı. Qohumlarının bildirdiyinə görə atışmada ölən Saday bəy olmayıb. Saday bəy sərhəddi keçərək Türkiyəyə və ya İrana getmişdi.